Müsavat partiyasının başqanlığa namizədləri arasında debat keçirilib. Başqanlığa namizədlərdən Yadigar Sadıqlı deyib ki, partiya başqanı dəyişməlidir. Onun sözlərinə görə, təşkilatda gənclərlə bağlı vəziyyət ürəkaçan deyil. Ayrı Facılının başqan olduğu dövrlərdə gənclərlə, pürülərizmlə bağlı vəziyyət qənaət bəxş deyil. Başqanlığa namizəd olduğumu bildirəndə baş verənlərdən təəssüfləndim. Əlimə kampaniya aparıldı deyə Yadigar Sadıqlı deyib. Başqanlığa namizəd Tofiq Yaqublu da çıxışında qeyd edib ki, partiyaya axın olması üçün cəlb edici olmalıdır, bunun üçün fəaliyyət göstərmək lazımdır. Stat, bəzən tənqidi fikirlərimi hökumətə işləmək kimi dəyərləndirirlər. Bütün baş verənlər üzücüdür. Statın sonu. Başqanlığa digər namizəd hazır ki, başqan Arif Acılı isə partiyada pürülərizm prinsiplərinə mümkün qədər əməl olunduğunu deyib. Stat, Müsavat partiyası ölkənin ictimai-siyasi həyatında fəal iştirak edib, seçkilərə qatılıb. Partiya başqanını açıq tənqid etmək pürələrizmin göstəricisidir. Statın sonu. Oktyabrın 9-da Tiflisdə ATƏT-in Cənubi Qafqazda azadlıq və təhlükəsizlik məsələləri üzrə 2 günlük konfrans keçirilir. Tədbirdə region ölkələrindən jurnalistlər, rəsmi şəxslər, həmçinin beynəlxalq ekspertlər iştirak edir. ATƏT-in Kiv azadlığı üzrə nümayəndəsi Arlen Dezer konfransın açılışında deyib ki, Cənubi Qafqazda jurnalistlərin təhlükəsizliyi fundamental ifadə azadlığının tərkib hissəsidir. O, pürülərizm azadlığının inkişafının vacibliyini qeyd edib. Konfransın panelində çıxış edən Sərhədsiz Reportyorlar Təşkilatının Şərqi Avropa və Mərkəzi Asiya Departamentinin direktoru Yuhan Bir Azərbaycanda Kiv probleminə xüsusi diqqət yönəldib. O, Azərbaycan hakimiyyətini jurnalist Əfqan Muxtarlını azad etməyə və onun vəkillərinə təzyiqləri araşdırmağa çağırıb. Yuhan bir qeyd edib ki, Azərbaycanda insan hüquqları pozucularına qarşı Magnitski qanunda nəzərdə tutulan sanksiyalar tətbiq edilməlidir. Öz növbəsində reportyorların azadlıq və təhlükəsizlik institutunun sədri Mehman Hüseynov Azərbaycanda bütün siyasi məhbusların azad edilməsinin vacibliyini bildirib. Bu məsələnin həllindən ötürü beynəlxalq təşkilatlar Azərbaycanda insan hüquqları probleminə diqqət yetirməlidir. Bu günlərdə Rusiyanın Atom Enerjisi üzrə Dövlət Korporasiyasının baş direktoru Aleksey Lixaçov jurnalistlər açıqlamasında bildirmişdi ki, ölkəsi Azərbaycanda Atom Elektrik Stansiyası tikməyə təklif edib. Azərbaycan isə bu təklifi nəzərdən keçirir. Bu barədə jurnalistlər açıqlamasında Energetika Naziri Pərviz Şahbazov deyib. Nazirin sözlərinə görə, Rusiya bu sahədə böyük təcrübəyə malikdir və bu ölkənin dünya üzrə bir çox analoji layihələri var. Ermənistanın baş naziri Nikol Paşinyan, Xarici İşlər naziri Zöhrab Natsakyanın istefasını tələb edir. Bu barədə Ermənistanda nəşr edilən Post qəzeti öz mənbələrinə istinadən yazıb. Səbəb isə Xarici İşlər nazirinin işindən narazılıq, bu və ya digər məsələdə yol verilən və beynəlxalq tərəfdaşlarla problemlərin yaranmasına gətirib çıxaran xətalardır. Mənbələr deyib ki, bugünlərdə Natsakyanın istefası yenidən gündəmə gəlib. Çünki baş nazir Qarabağ məsələsi ilə bağlı hadisələrin inkişafından, xüsusən də Rusiyanın mövqeyindən hiddətlənib. Bugünlərdə Valdai klubunun illik iclası zamanı Rusiya Xarici İşlər naziri kifayət qədər gözlənilməz və kəskin bəyanatla çıxış edib. Deyib ki, Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair siyasi proses tormuzlanıb. Paşinyanın Qarabağ Ermənistanındır nöqtə sözlərini xatırladan Lavrov faktiki olaraq Ermənistanın ünvanını ittiham irəli sürüb. Bu bəyanatdan sonra hiddətlənmiş Paşinyan Zöhrab Natsakyanı işdən azad etməyə hazırlaşır. Çünki hesab edir ki, o Rusiya ilə lazımi iş aparmayıb və Qarabağ Ermənistanındır nöqtə bəyanatının tam mahiyyətini Ermənistanın indiki hakimiyyətinin mövqeyini izah edə bilməyib.